Varikozit hansı fəsadlara yol açar, hansı fəsadlarla görülməkdədir? Varikozit damar genişlənməsi qeyd etdiyim kimi kişi sonsuzluğunun ilk səbəbkarıdır. Yəni ilk olaraq sonsuzluğa yol aça bilir. Ki necə olur? Xəyat ətrafında damar genişlənir və nəticə olaraq sonsuzluğa səbəb ola bilir. Damar genişləndiyi üçün xaya ətrafında qidalanma pozulur, temperatur fərqi yaranır və zaman keçdikcə xaya həcm olaraq kiçilməyə məruz qalır. Yəni qidalanmayan bir orqan müəyyən zaman sonra öz həcmini itirməyə məruz qalır və xaya həcm olaraq kiçildikcə xayanın daxilində gedən əsas iki proses var. Bunlardan biri spermatogenez, yəni toxum hazırlanması prosesi. Hansı ki, bu zəifləyir, nəticədə faizim aşağıdır və ya faizim azdır deyirlər və ya spermanın sayı az olur ki, bu sonsuzluğa səbəb ola bilir. İkinci olaraq, testosteron dediyimiz kişi cinsiyyət hormonu 95% xayalarda hazırlanır və müəyyən zaman sonra xaya kiçildikcə, buna hipoplaziya deyirik, hipoplaziya davam etdikcə uzun bir zaman sonra tamamən atrofiyalaşa bilir, yəni xaya tamamən əriyərək kiçilib sıradan çıxa bilir ki, bu da kişi hormonunun hazırlanmasına müəyyən əngəllər yaradır və bu hormonun miqdarında dəyişmələrə səbəb ola bilir. Varikozitin yaranma fəsadları arasında bundan əlavə olaraq ağrı faktoru önəmli sıralardan biridir. Çünki varikozit olduğu hallarda genişlənmiş damarlarda müəyyən ağrılara səbəb ola bilir ki, bu da təxminən 50% hallarda, yəni 2 varikozitli şəxsdən birində ağrıya səbəb ola bilir ki, bu ağrılarda həyat kalitesini pozaraq, hətta bəzən o qədər şiddətli bir ağrılara səbəb ola bilir ki, iş fəaliyyətinə belə maneçilik törədə bilir ki, bu da varikozitin verdiyi əsas yaratdığı vacib fəsadlardan bir neçəsindən biridir.